Çökdü, çökdü, bu yaralar çökdü, vurduqlarını çökdü. O kulağımı da daha da çıkartmışlar yerine. Alqanın içinde. Bak. Bak bunu bu vəziyyətə Ağcabədi polislere salıb. Vətəndaş yolundan getdiyi yerdə. Piyada baxın, getdiyim yerdə. Deyib, mənim şəhirliyim ki, sən mənim şəkilimi çəkmişsən. Məni basıq duyub, aparıb salıblar içəri. Baxın, gecə, baxın, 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 baxın. Gecəni saxlayıblar orada. Yalandan da 3-4 maddə qoydular, apardılar hakimin qabağına, hakim də baxdı. Deyir də bu telefon heç şəkil çəkmir axı. Nə tərsiz bunu alladıq, zad edib şəriyib gətir salırsınız içəri. Bax, bu mənim də telefonum, bax budur. Bu bütün dünyada görsün. Çünkü bax, bu telefon çəkiliş çəkə bilir. Bax, bu. Baxın, baxın. Bu da arxası. Bax, bu telefon çəkiliş çəkə bilir. Heç mən bunu başım çıxmır işlətməyə. Özü də qay işçiləridir, bu da piyada gedir. Mənim yolla. Də bu qay işçisiyle prinsipim nədir? 2 ay, 3 gün bundan qabaq mənim maşınımı uşağımın əlindən alıb aparıb, Niva markalı maşınımı, 04-240, 102'ye də həmən günü məlumat vermişəm. 7-ci ayın 15-də 2 dəfə 102'ye məlumat vermişəm, prokurora yazmışam, Respublika prokuroruna, Daxili İşlər Nazirliyinə, baxan yoxdur bizim şikayətə. Polis istəsə öldürə də. Ağcabədi polisləri. Bu Ağcabədi rayon polisi. Şikayətim də orada var. Bax, bu da Daxili İşlər Nazirliyindən göndərilən mazat, çek. Orada bala məktublar var. Gətir. Barda çox da zat var. Sifəti çapılıbdır. Yumruğuna, yumruğuna nə tər vurulsa sifətdə çapılıb. Açkım da deyir, bax burada. Vurub açkımın gözünü də saldı. Bu açkının gözü yoxdur. Mənim 55 yaşım var. Cavan uşaqdır. Vurub gözümü tökür. Deyir, sən geç şikayəti geri götür. 3200 manat pulumu oğruyub. Maşınımın barda çoxundan. Deyir, şikayəti geri götürməsən, səni bax belə dövdəyib öldürəcək. Mən xahiş edirəm, xarici dövlətlərdə mal sığınacaq tapın verin, gedim yaşayım. Daha Ağcabədə yaşayamıyorum. Pulumu aparırlar, özümü döyürlər, içəri salırlar. Nə istəyirlər mənim? Vətəndaş bildir ki, şikayət etməyə yeri yoxdur. Mənim maşınım orada deyə ala bilmirəm. Bütün respublikanın hər bir yerinə də yazmışam. Ala bilmirəm. Vətəndaş Ağcabədi sakini Əlaz Şerov Bayram İslamoğlu şikayət etməyə yeri yoxdur. Bax, bax, hər yerə şikayət edir. 65-ci ildə bax bu evdə doğulmuşam. Bax baş prokurordan gəlib. Bax bax bax. Aydındır. Yox, bu baş prokurorun deyil bala. Bunun üstündə peçat yoxdur. Peçat yoxdur. Peçat da vurmurlar. Ev göndərdiklər sənətə. Vətəndaşın şikayətinə baxan yoxdur. Baxan yoxdur. Öldürlər, öldürlər deyir biz belə. 17-si axşamı vətəndaşı topar polisə işgəncə verib döyüblər. Bundan deyirlər ki, şəkil çəkmişsən. Gör bizim şəkil çəkmişim. Deyirəm çəkmişəm. Hakim də deyir ki, çəkilişi çıxardı ortaya görüm nəyə çəkib. Yox, çəkiliş yoxdur. Həmən dəqiqədə telefonu əlindən aldı. Vətəndaşın şikayət ərizələri. Maşından götürdüyü pul haqqında şikayət ərizələri. Hə? Maşında 2 ay, 3 gündür içəridədir. Ağcabədi şəhər, Heydər Əliyev prospekti bu. Zadlı, deməli bu da Ağcabədi rayon prokurorluğu. Prokurorluğu. Baş ədliyyə müşaviri. Salman Səmədov. Cavabın yazı. Bu da ki, yəni şeydir. Telegram azad. Bunlar da kitansiyalardır. Telegram kitansiyalardır. Kitansiyalardır bunlar. Telegrama vurduqlarım. Baxan yoxdur. 2 ay, 3 gündür maşınımı da saxlayıblar. Müsadirə eləyiblər. Deyirlər biz belə gedəlində hara qəlbədi qoyuram. Baş qayda bayaq məni içəridə az qalır öldürə. Deyirsən bilirsən mənim dalım, daldam nətərdir. Səni məhv eləyərəm. Niyə qardaş, sana qayırmışam. Deyir get əza geri götür. Niyə götürüm? Pulumu ver gedim götürüm. Deyir pul nədir, zad nədir? Deyir, bu haqda hər tərəfədən məlumat verir. Xəbərimiz yoxdur. Kamera çəkilişini çıxartmağa göstər görüm sənin xəbərin var yoxdur. Ekspertdən rəy ver, barda çoxumda kimin əlinizi var. Sən, mənim maşınımın hasar səndə nə gəzir? Uşağımın əlindən alıb aparmısan, uşaq da sana deyir ki, qardaş, ucada, maşını aparana, qoy maşında pulumuz var. Təsərrüfatımın üstünə gedirdim, qalpotçu gətirdim, onlara pul paylayacaqdım. Pambıq alağını elətdirdim. Gel, Zərdab rayonundan alaqçı gətirmişdim. Bax, bizi bugünə qoyurlar. Ay prezident, bizə sahib çıx. Bu millət bugünə qalmalı millət deyil. Mən, Ələsgərov Bayram, Ağcabədi rayon sakini. 7-ci ayın 15-də mənim Niva maşınımı tutublar, uşağımın əlindən alıb aparıblar şöbəyə. Maşınımın da içində 3200 manat pul olub. Onu yol polisləri oğruyub. Şikayət eləmişəm Respublika prokuroruna qədər. Bütün orqanlara demək olar ki, nə maşınımı verirlər, nə pulumu. İndi də 9-cu ayın
17-sində məni tutdular, həmən polislər, yol polisləri. Göydülər ki, get, izahatı geri al. İzahatı, ərza geri götür. Geri götürməsən, səni ayda bir dəfə belə böyüb salacaq içəri bir ay, iki ay iş verəcək. Səni qopşun bir sözlə məhv edəcək də, maşını da vermiş. Hava gedib desən ki, mən polisə böyükdən atmışam, elə bir ərza yazıb versən, bağışlayın məni, səhv eləmişim, onda maşın qaytarıb verəcək. O maşın, nə maşımı ver, nə pulumu? 7 aydı maşını içərdədir. 7 aydı maşını içərdədir. 6-7 aydı da. Deməli, 7-ci ayın 15-dən, 12-ci ay. Başda 5-6 ay. Xahiş edirəm prezidentdən. Bu işə baxılsın. Bu orqanlar rüşvətlə məşğuldur. Ancaq bir-birini müdafiə edir, imkan vermirlər yaşamağa. Mən təsərrüfatım qalıb, yağış yağıb, mən fermama su apara bilmirəm. Mən ailəm uşağım orada susuz qalıb. Mən neyliyim, hara gedim, kimə şikayət edeyim, başqa ölkələrə gedək deyə. İndi devlətin başçısı var, bu işin dalıca düşsün, araşdırsınlar, görək nədir bu? Mən devlətdən, prezidentdən xahişim odur ki, mənim maşınımda, pulumu da alıb versin.